Qəfildən yerin altından böyük su kütləsi asfaltı dağıdaraq təzyiqlə ətrafa dağılıb. Bir müddət avtomobillərin və piyadaların hərəkəti çətinləşib. Hadisə baş verən yerdə olan əməkdaşlarımız detalları danışacaq. Xırdalan şəhəri 28-ci məhəllədəyik. Burada yanğın hidrantı partlayıb və hazırda təmir bərpa işləri aparılır. Yeraltı su hidrantını ərazidən keçən ağır tonnajlı nəqliyyat vasitəsi zədələyib. Qurğu birbaşa şəbəkəyə qoşulu olduğundan güclü axın qeydə alınıb və asfaltı dağıdaraq ətraf ərazilərə dolub. Hadisənin qarşısı təqribən bir saata tam alınıb. Baş vermiş qəzada yanğın hidrantı qəza halına düşüb partlamışdı. Saat 11 radələrində partlayış baş verdi. Yarım saat 45 dəqiqə ərzində tam axıntının qarşısı alındı. Hal-hazırda təmir bərpa işləri gedir. Xırdalan su şəbəkəsində də heç bir problem yoxdur təchizatında. Haradasa yarım saatdə tam yekunlaşacaq. Yekunlaşdı da. Qurğu bərpa olundu, qəza aradan qaldırıldı. Nərmin Mayıs qızı, Emil Rızayev, Südabə Sabir qızı, Ayırbə xəbər.